Dünən şəklimə baxırdım. Barmaqlarım ovuçlarımı vərəqləyirdi. Ayaqyalın kölgələrin dalınca qaçırdım. Küçələrin gözləri dən gəzəndə boz sərçələrə çörək qırığını dənələyirdim. Bala bir quşun çiyinlərini yağışdan qorudum. Çəhrayı bir payız səhəri üzümü küləyə döndərdim. Mən daha nə qədər qanatlanmalıydım ki, qarışqaların da göyüzü olum, balıqların da. Üzümə çırpılan hər qapıda özümə havadan qapı düzəldirdim. Külək darvazanın zəngindən asılanda boşluqdan səsə sarı qaçırdım. Gecənin gözlərində, divarımızda qaranlıq iməkləyirdi. Neft lampasında işıq boynuma dolanırdı. Sonra günəşdən səhərləri qopardım. Əllərimi qorxumdan gizləyirdim. Böyürtkən kollarında ipək arzular böyütdüm. Kür çayında boğulurdu bir qayıq. Bəmbəyaz şəkillərin əlləri suya dağılmışdı. Ovuçlarım yelkən olmuşdu göyüzünə. Hələ də döyüşkən sularda qayıq olmaq istəyirdim. Mən daha nə etməliydim ki, şəkillərimin yaddaşı qayıtsın?